Xoş gördük hər birinizi, əziz Nərgiz Butik izləyiciləri. Hər birinizi salamlayırıq Əhmədli filialından. Və günün bu günündə hər birinizə uğurlu gün arzu edirik. Eynən də özümüzə bol işlər, gözəl qazanclar, gördüyünüz kimi yeni bağlamalarımız gəlib. Yeni 2027 belə deyim də, payız qış mövsümündən olan modellər. İlk öncə təqdimatımı başlayıram bax bu bağlamamızdan. Nəsə birinci ən sevdiyim materiallardan biri gütül dantel detallı bir nəysə gördüm. Dedim qoy gəlin birinci elə təqdimata bundan başlayım. Bir ad gününə gedəsiz, qonaqlığa gedəsiz, ətəyiniz var, kofta axtarırsınız. Görün necə qəşəng belə bir koftadır. Bu arada vurğuluyum, ikili belə bir modeldir. Qara rəngin ölçüləri 50, 52, 54, 56. O da ki, böyük ölçü xanımlar gəlib rahat geyinib əldə eləyə bilər. Qiymətlər hələ təyin olunmayıb xanımlar. Canlıdan yarım saat sonra yazın, hər biriniz üçün qiymətləri qeyd İndi edək. bağlamadan göz açırıq, gözəl xanımlar. Baxın, bu da çox gözəl libasdır. Bu böyük Universal ölçüdür. kokteylli modeldir. Özü ölçüsü 50, 52, 54. Görün nə qəşəng modeldir. Güpür dantelli, qoludur. Əhmədli filialıdır xanımlar. Pambıq material ön hissəsidir və sizlərə komfortun 100%-ni yaşadacaq. Yəni çox qəşəng libasdır. Sonra Qiymətlər burada, hələ təyin olunmayıb. Qızlar orada mənə bir şılka verin. Burada çox gözəl, güpür bax belə bir libas gəlib. Baxın. Bel hissəsi korset kimidir. Bel hissəsi, hə, bax belə bir korsetlidir. Yeni kolleksiyadan yeni bir modeldir. Samirə Hüseynova yazıb ki, Günay salam. Qızım soruş gör Samirə xanıma olan güpür kofta var? Yox, o güpür Samirə- kofta Samirə xanıma olar. Bu bilmez mühendis Samirə xanım da ölçüləri 50, 52, 54, 56-dır. Böyük gəlib. Bir dənə yuxarıdakılara deyin də biraz səs azaltsınlar. İkinci bir dənə deyin. mərtəbəmizdə təmir gedir. Hə, bu da çox qəşəng. Qolunu belə göstərim. Beşilkanı ver, mənə bir dənə zəhmət olmasa, o birisinə bu qırıqdır. O biri bir dənə beşilkanı ver. Və belə bir libasdır. Kim ki istəyir hər zamanın, necə deyirlər, aktualı, şıx görsənməyi, necə deyir, bədənində möhtəşəm bir Qabağında görünüş. razrez də var. Bax, belə bir libasdan yararlana bilər. Möhtəşəm bir modeldir. Ölçüləri 44-50 bədən aralığında olacaq. Bunu qoyun bura. Hələ ki qiymətlər qeyd olunmayıb İndi xanımlar. qiymətlər birazdan təyin olunacaq. Birazdan bir dənə korobkanı açım, sizlərə deyəcəm. Sonra bu libas, bu da universal bir modeldir. Hər yerə rahat geyinə bilərsiniz. Korobkanı o qədər atıblar, korobka beş Ürəyiniz nə vaxt istəyir gəlin. olur. Bax belə bir bunu bir dənə götürün beşilkasını dəyişərsiniz. Beşilkalar qırılıbdır. Bu da çox gözəl libasdır. Baxın, qol fanarik, bel rezinka, sona qədər belə qəşəng xırda düyməli pambıq material. Universal libasdır. Yenə hər yerə rahat geyinə bilərsiniz. 42-48 bədən xanımlarımıza uyğun olan bir modeldir. Bayaqları sizlərə koftanın, bax bu dantellinin böyük ölçüsünü təqdim elədim qara rəng. Bu da ki kiçik ölçüsüdür. 42-48 bədən xanımlarımıza uyğundur. İndi ölçüləri, qiymətləri canlı qutarandan sonra bilinəcək. Onu belə eləyim. Bir də buna da qızlar veşilkasını dəyişərsiniz, bu da qırılıb. Sonra çox qəşəng bir də belə bir modelimiz var. Xanımlar, baxın. Bu da Tək pencəkdir. pencək tiplidir. Güpür pencəkdir. Yəni bu da çox elegant. Qiymətlər canlıdan yarım saat, bir saat sonra təyin olunacaq. xanımlar. İstər şalvarla geyinin, istər ətəklə geyinin. Baxın, misal üçün geyinəcəksiniz sadə bir misal istəyir şokolad rəngi, istəyir qara rəngi bir ətəkmi, şalvarmı, onun da üzərinə bax bu pencəyə geyinərsiniz. Çox qəşəng görünüş olacaq. 42-48 bədən xanımlarımıza uyğun. Sonra görün burada bağlamada nə çıxacaq. Bağlamada modellərimiz çoxdur. Bir-bir. Bu da belə bir ikili dəsti. Baxın, klasik. Eyni zamanda da belə deyim də kokteylli bir dəstdir ki, xanımlar tərəfindən çox sevilən modellərdən biridir. Salam, qara düzdon var. Hal-hazırda Var, qutunun var, içində nə modellər olduğunu var bilmirik, amma çıxacaq. Bax, belə bir klasik şalvarı var. Üzərində belə bir pencəyi var. Gördüyünüz kimi güpür qolludur. Və çox da qəşəng belə bir modeldir. Nəzərinizə çatdırım. Ölçüləri 42, 42-si yoxdur. 44, 46, 48 bədən. Bax, bu 44, 46, 48-dir. Sonra buradan görüm nə var, nə var. Bu illəri güpür detaylı modellərimiz çoxdur. Bu bizim sevilən, yəni ən çox da mənim çox bəyəndiyim libaslardan biridir. Sizlərə bunu belə bir formada təqdim Tək edeyim. satılmır əzizim, dəst formasında. Dəstdir, bunlar dəstlər. Baxın, bax, bu bizim çox sevilən libaslardan biridir. Çox qəşəng bədəndə görünüşü var. İndi bir dənə beşilkanı qoyun. Təkrar sifarişlə gələn modeldir. Möhtəşəm bir libasdır. Əynində Çox həmxatin super göstərir. görünüşü olur, super. Yəni bu libasla əldə edən xanımlar bilir. Əgər əldə eləməmisinizsə, gəlin siz də əldə eləyin. Siz onun necə bədəndə gözəl görünüş yarandığını görərsiniz. Sonra yenə gəlir, Səidə gör hansı model gəlir. Və belə bir güpürlü bir model. Aa, nə Bu da gözəldir. çox gözəldir. Özəl bu libas yeni kolleksiyadan bir modeldir. Gözəldir. Gözəlliyə baxın siz. Super bir Qiymətlər hələ ki modeldir. təyin olunmayıb xanımlar. V yaxadır. Ən əsası arxa hissəsi korsetlidir. Çox Bədənin gözəldir. incəliyini gözə çarpacaq dərəcədə, yəni eləyən bir modeldir. Sadə və şık. Və təbii ki, Gündəlik geyimlərimiz olur. Yox, bircə dəqiqə gözləyin, qoy bir dənə açım verəcəm. Bircə dəqiqə. Bircə dəqiqə. Səbir olun. Mağazamız Əhmədli Məzahir Rüstəmov 144 Bakı Kinoteatrı yaxınlığında yerləşirik. Bu da xanımların sevdiyi bir libas. Bu da çox qəşəng bir Rəngi libasdır. tünd siniyə oxşayır, biraz Bəli, göstərmişsin. tünd üstü şifon, içi atlas, bir print, iki material. Yəni çox da gözəl görüntüsü var. Bu xanımlarımız üçündür ki, kim ki yüngül, qaşsız bir model istəyir, bunu beş lokal yazsın. Qiymətlərimiz hələ təyin olunmayıb xanımlar. Canlıdan bir saat sonra WhatsApp nömrəmizə yazın, hər birinin qiymətlərini sizin üçün qeyd eləyək. O günlər toyluq kofta istəyən xanımlar, əgər hal-hazırda canlıdasınızsa, Onun detayını bax, qəşəngdir. bu çox qəşəng belə bir koftaçkadır. Baxın, orqanza material, havalı-havalı. Bax, belə bir formadır. Qoy sizlərə təqdim edeyim. Qabaq Təxmini hissəsi- qiymət qeyd oluna bilmir xanımlar, çünki qiyməti Yeni bilmirik. kolleksiyadır, ona görə bunları bilmirəm. Bax, belə, oy, necə dəqiqə buradan bir sürüşdü. Bax, belə bir modeldir əslində. Baxın, bax, belə bir balançikili bir modeldir. Çox qəşəng, həm qara ilə kombin eləyə bilərsiniz, həm qızılı ilə qəşəng Onun kombin boğazında eləyə zinciri də bilərsiniz. var, nəticə Hə, detallı. burada belə bir detay var. Boğazın zinciri də elə, əslində kəmərin üstüdür, bax belə bir şeydir. Belindən Bax, də elə belə bir hə, formadadır, belə bir üstündə kəmər detayı var. Qiymətlər hələ Bax, təyin belə. olunmayıb. Qoy bunu da qoyum. Bunun birində bunda gümüş forma veriblər, o birisində qızıl forma veriblər. Qızıl daha qəşəng göstərir. Sonra burada belə bir sevilən libas. Çox gözəl bir libasdır, baxın. Bax belə bir libasdır. Sevilən Ölçüsünü demədi, modellərdəndir. rəngini də. Çünki hələ qiymətlər təyin olunmayıb xanımlar. Bu saat deyim, bunun ölçüsü 42, 44, 46 bədən xanımlarımıza uyğundur. Çox gözəl libasdır. Əyninə də gözəl görsənəcək. Yəni həqiqətən super belə bir modeldir. Sonra burada nə var? Burada baxın gənc xanımlarımız üçün, torlu xanımlarımız üçün belə bir libas. Bir dənə də şılkanı götürərəm. Bircə Doğru dəqiqə. oldu bu. Baxın, bir dənə beşilka verərsin mənə. Beşilkadan çox. Baxın, görün nə necə gözəl libasdır. Sadə və şıx. Arkası Belə çox uzundur. gözəl, şleyfli bir modeldir, bəli. Yan hissəsindən belə bir razrezi var və möhtəşəm bir libasdır. Yəni 50 razmer cavan stili nə var? bu cavan stillidir elə. Bax bu modelimiz cavan stillidir. Bax, kim biləcək şıxlandı? Xanım yazıb qara çox gətirirsiniz. Bəli, çünki firmalarda rənglərin bəziləri çox belə, lap indi gətirək mavi rəng, lap indi gətirək qızıl rəng. Onu hər xanım geyinmir. Gəlirlər, onu geyinirlər, yenə qara Qara alıb dominantdır gedirlər. da. Hər zaman qara dominant rəngdir. Bax bu modelimizin Əhmədli filialıdır. bu modelimizin səhv eləməmsə inşaatçılarda başqa rəngi də olmalı idi. Bax, atlas ətəkdir, üzərində atlas kofta, gördüyünüz kimi biserlərlə işləməlidir. Böyük bədən, hər biri böyük Hər biri bədəndir. böyük xanımlar. bədəndir. Minimum 42-dən başlayır, maksimum 48-ə qədər. Amma canlının önündə bəziləri Qiymətlərini deyin zəhmət olmasa. Qiymətlər hələ təyin verilmir. olunmayıb. Çünki yeni kolleksiya. Bu dəstə çox qəşəngdir. Orqanza materialla kombin olunmuş bir modeldir. Ətəyin, baxın, gözəl rəngi var. Baxın, çox gözəl, belə bir fərqli bir rəngi var. Toy paltarlarımız Çox qəşəng var, görsənir. Bu da koftasıdır. Baxın, bax belə bir üçlü bir dəstdir. Alt hissəsində özünə uyğun koftası da var. Orada biraz bilməm rəng necə görsənsə, amma Olduğu burada kimidir. çox qəşəng. Baxın, bax belə bir rəngdədir. Olduğu kimidir. Gözəl rəngi var. Ölçüləri 42, 44, 46, 48 bədən aralığında dəyişəcək. Yəni Ünvanımız dəyişir. Əhmədli Məzahir Rüstəmov Bakı Kino Teatrı yaxınlığında yerləşirik. Bu isə Qaradan başqa rəng, buyurun. Bu model, baxın, bax belə bir libasdır. Şifon, ölçü aralıqları 42-48 bədən aralığında. Elegant xanımlarımız üçün universal bir modeldir. Günay xanım yazıblar ki, Günay xanım çox gözəl arıqlayır. Çox sağ olun, maraqlı olmuşam. Hicablı üçün geyimlərimiz var. Hicablar üçün var, ziyafətliklər var. Amma gündəlik üçün bir neçə şifon, ştapel materialında olanlarımız var ki, onların da ölçüləri fərqli-fərqlidir. İnşaatçılarda ünvanımız kontakt onun sırasında Axıcayım Şadlıq evindən üzbəüz. Baxın, bu da çox qəşəng libasdır. Bu mənim ən sevdiyim modellərdən biridir. Şifon material, özü də ön hissəsi bunun belə bir sanki üstündən atma gedir, amma çox gözəl görüntüsü olan bir libasdır. Ölçüləri 42-48 Salam. bədən xanımlarımıza uyğundur. Bu donların hələ qiyməti təyin olunmayıb xanımlar. Canlıdan sonra 051 416 0 09 nömrəli WhatsApp-ımıza bəyəndiklərinizin şəklini atın. Kariçimin Qeyd qiyməti eləyək. neçə idi? 190. 190 manat idi kariçimiz. İndi qarası gəldi. 50-dən 56 bədən xanımlarımıza. Bu da çox qəşəng belə bir libasdır. Hər yerə rahat geyinə biləcəyiniz universal bir model. Amma qəşəng. Yəni rahat geyinə biləcəyiniz bir modeldir. Bir kartla almaq olur. Olur. Bir kartın yerində üstündə etiket qiyməti çaya bölmək olur. Bu da misal üçün belə Hələ bir qiymətlər təyin olunur. libasdır. Bu da bol biçimli bir modeldir. Düz biçimlidir. 46, 48, 50, 52 bədən xanımlarımıza uyğun Əhmədlidir. elegantlı bir modeldir. Tam bədənə oturan sadə düz bir libasdır. Yəni kilolu xanımlarımız üçün ideal variantdır. Və burada sırada görüm nə var. Burada bu nə idi? Bu nə idi? Bir də buna da baxaq görək. Sonra o biri bağlamamıza keçərik. Yerli istehsaldır. Türkiyədən gəlir. Karubkalar da var. Firmaların üstündədir. Bizdə yerli istehsal məhsulu yoxdur, gözəl xanımlar. Ünvanımız Əhmədli Məzahir Rüstəmov 144. Bu da çox qəşəng. Baxın, bax belə bir dəstdir. Kokteylli şalvarı dəstəyən xanımlar. Fərqli bir forma, fərqli obraz istəyən xanımlar. Aşağısı belə bir şifon. Ürəyiniz istəyər əvvəlcə belə geyinərsiniz. Sonra istəməzsiz şifonu kəstirərsiniz və bu da şalvarıdır. Yəni İnşaatçıların fərqli- ünvanını dedim də xanımlar. Kontakt nömrə sırasında Axıcayım Şadlıq evindən üzbəüz. Bu da fərqli bir obraz istəyən xanımlarımız üçün 42, 44, 46, 48 bədən xanımlarımıza uyğun Sumqayıt olan filialına da bir dəstə. gələcək mallar. Olacaq, bəli. Bütün filiallarımıza gəlir. Toy paltarları var. Var, indi o bir karubkanı da təqdim eləyəcəm sizlərə. Belə bir modellərimiz də var. Baxın, bax, bu da çox qəşəng. Belə bir atlas materialla qəşəng ikili bir dəstdir. Baxın, belə bir koftasıdır. Bax, belə bir qəşəng atlasla şifon kombin olmuş koftadır. Bu da şalvarıdır. Şalvarın üstündən belə şifonlarla kombinlər gedir. Rəng olaraq Nərmanova şokolad gələcək yeni bu mallardan. olar, ola bilər. Baxın, bax belə, əgər gəlməsə də bir daha vurğulayaq. Hansı modeli istəsəz, deyərsiniz, biz göndərərik filiala, orada rahat geyinib baxarsınız. Və yaxud da elə ən yaxını gəlib burada da baxa bilərsiniz. Ölçü aralıqları 42 Yaxası 48 gül. xanımlara uyğundur. Bunun qaşlarlandır. Üzəri həm ağ qaşdı, həm mavi qaşdı. Bu çox qəşəng dəstə, fərqlidir. Qiymətlər Sadə qeyd və şık. olunmayıb xanımlar. Qiymətlər canlı bitəndən bir saat sonra, belə canlı bitəndən sonra təyin olunacaq. Screen eləyin 051 416 0009 nömrəsinə göndərin. Bu kənardan bağlamalıdır bunlar. Bəli. Bu atlas materialı xanımlar tərəfindən çox sevilən qəşəng bir model. Çatdırılanımız var Sevinç xanım. Universal bir model. Yəni hər yerə rahat geyinə biləcəyiniz bir libasdır. Bu belə. Bir dənə mən bunu çəkim, gözəl xanımlar. Burada bir dənə də karubkamız var. Onu da sizlərə bunu bir dənə götürək buradan. Dən. Hə, onu çəkək, bir dənə bunu gətirin. Burada bir dənə ziyafətli karubkamız var. Oy. Bunu təqdim edeyim. Çünki burada çox qəşəng ziyafətli libaslar var və sifarişlər var. Onları xüsusi vurğulayım ki, sifarişi gözləyən xanımlar bilsinlər ki, sifarişləri gəlib əldə eləyəsinlər. Baxın, oy. Belə bir babu libası gözləyən xanım. İndi sizlə sifariş əlaqə saxlanılacaq. Onu biraz deyirlər, səs azaltsın. Bax, belə bir bu libası gözləyən xanımımızın sifarişi gəldi. İndi birazdan yazarıq. Yəni, kim də istəsə gəlib əldə eləyə bilər. Qiymət səhv eləməmişsə 295 idi, ya 340 yadımdan çıxdı. Sonra belə bir model. Nə istəyirsən qoy verərəm. Sonra belə bir sifarişlər, həm də yeni kolleksiya. Tamam. Hə, bax bu libasın gözəlliyinə baxın xanımlar. Bu modelin bizdən Yazınız düşmür xanım, bir də təkrar yazın. Bax, bu da çox qəşəng bir libasdır. Bunun bizdə o biri forması var idi, bitdi. İndi isə baxın, bax belə forması gəldi və rəngi də gözəldir. Bilməm indi orada necə Olduğu kimi. görsənir. Amma yəni rəngi möhtəşəmdir, çox da gözəl görsənir. Ölçüləri 44-50 bədən xanımlarımıza uyğundur. Burada daha sonra belə bir növbəti model, növbəti donumuz. O görün bu nədir? Növbəti libasımız. Bu da sevilənlərdən olan bir libas. Bu dəfə gördüyünüz kimi şokolad rəngi gəldi. Palıd Bu üstü rəngi. belə açılır. Hə, onun forması bu. Bir də bunu belə göstər qoyuram. Qiymətlər hələ təyin olunmuyor xanımlar. Baxın, bax bu belə bir libasdır. Düz biçin, üstündən də əslində form olaraq bu tikilidir burada. Belə bir libasdır. Ölçü aralıqları 44-50 bədən xanımlarımıza uyğun olan modeldir. İndi bu bağlamamız Ünvanımız Əhmədli, Məzahir Rüstəmov 144. xanımlar Oy, mənim ən tərəfindən sevdiyim model. Sevilən model, Səydən ən çox sevdiyi Gəldi. libas. Hə, sifarişin gəldi. Tünd göy rəng, baxın, xanımlar. Bu libasın göy rəngi də bir möhtəşəm, Bizdə pencək bir var, aləm. qaşlı güpürlü var. Necə? Qaşlı güpürlü pencək var. Pencək güpürlü var, amma qaşlı yoxdur. Güpürün üstündə qaşsız indi gələnimiz var. Bax, bu da çox qəşəng belə bir libasdır. Ölçü aralıqları 44-50. Çox qəşəng xanımlar tərəfindən bu libas da sevildi. Sonra sizlərə nəyi təqdim eləyim? Sonra sizlərə təqdim eləyim. Növbəti bu model. Görək bunun nədir? Bunu. Bu bizim sevilənimizin qara rəngi. Bax, bunu da sifariş etmiş Sifarişim var xanımlar. idi. Hə, sifarişi indi birazdan baxın, bax belə qeyd eləyərsiniz, xanım gəlib götürər. Yəni qara rəngi gəldi. Hal-hazırda palıd rəngi var. Qara rəngi də gəldi. Daha sonra bunu görək. Burada nə var? Yəni, birazdan yazarıq xanıma. Sonra burada belə bir görə bu nədir? Buna da baxaq. Bir yerdən. Ha, bu da qəşəng Ölçüləri 44-50 aralığı idi. Bəli, 44-50-dir. Bu da belə bir libasdır. Düz biçimdir, valanlıdır və çox qəşəng görsənir. Əynində əminəm ki, daha möhtəşəm Hicablı görsənəcək. xanımlara libas var. Bax, belə bir modeldir, qəşəng də görsənəcək. Hicablı xanımlarımızda var, ziyafətlik də var. Qiymətlərimiz hələ təyin olunmuyor. Qiymətlər Ünvanımız Əhmədli, Məzahir Rüstəmov 144. Bəli, canlı bitəndən sonra qiymətlər hamısı təyin olunacaq. Sonra burada belə bir... Bu libası kimin müştərisi sifariş vermişdi qızlar? Ölçüləri gəldi. Bu koliçanın. Hə? 112 kiloya var. Var. Ölçülər var. 112 kilo hardasa yəqin 52-59 qiymətdən cavan formasından dostdan asılı olaraq. Baxın. Bax, bu libasın da ölçüləri gəldi. Kim istəmişdisə, Baxın, istəmişdi. Hürrəm. Hə. Hürrəm bunu deyirdi. Bax, bu libasın da ölçüləri gəldi. 44-50 bədən xanımlarımıza uyğun ölçülər gəldi. Gəlib yəni əldə eləyə bilərsiniz. Və sonda eyni modelimizin, bu bir dəqiqə, bax bu modeli. Mən də göstərim. Nə rəngidir o? Uç, bu sürməyi göy. Sənin sevdiyin, oy, bir dəqiqə. Mən o rəngi sevirəm. Hə, bu çox gözəl görsənir həqiqətən. Bu dəfə dedim qoy bunun bizdə. Qaşları nə gözəldir. Baxın, çox gözəl Qaşlarının görsənir. rənginə bax. Həm qaşının rəngi, həm ümumiyyətlə libasın özü. Əhmədli filialından təqdim olunur sizə bu canlı xanımlar. Yəni xanımlar tərəfindən sevildi. 44-50 bədən xanımlarımıza uyğun. İndi biz bir dənə xanımlar bunların qiymətini təyin eləyək. Qorxma düşməsin. Maksimum bir 15-20 dəqiqə sizlə yenidən can açacaq. Bir dənə bağlamamız var. Onu da yenidən sizlərə təqdim eləyəcəm. İndi bir dənə bağlayım canlını. Bunların qiymətini təyin eləyək, daha sonra yeni görüşərik. Təşəkkürlər, sağ olun, var olun.